Azərbaycan Milli Elmlər Akademiyasının akademikləri, Nizami Şunas alimlər və xarici qonaqlar Gəncədə Nizami Gəncəvinin 880 illik yubileyi münasibəti ilə bir araya gəliblər. Mütəfəkkirin adına nəşr olunan monografiya və kitablar, xarici ölkələrin kitabxana və müzeylərində saxlanılan əl yazmaları və əsərlərinə çəkilən miniatürlərin sürətləri, Nizami ədəbi irsinin tətbiqi və təbliğinə həsr olunan jurnalların nümayiş etdirildiyi sərgi ilə tanışlıqdan sonra başlayan elmi praktiki konferans daha şairlə bağlı məruzələrin dinlənilməsi ilə davam edib. 2021-ci ilin Nizami ilə elan olunması daha şairin şəxsiyyətinə və ədəbiyyatına, Azərbaycançılığa ehtiramın ifadəsi kimi dəyərləndirilib. Konfransda həmçinin görkəmli dövlət xadimləri və tanınmış siyasi liderlərin Nizami Gəncəvə haqqında fikirlərinin yer aldığı video çarx da nümayiş olunub. Biz bugün Nizami Gəncəvinin vətəni, Azərbaycanın böyük şəhərlərindən, əsas şəhərlərindən biri olan Gəncə şəhərində məhz Nizami Şanslığın müstəqillik illərində Cənab Prezidentin müəyyən etdiyi istiqamətlərin işığında gördüyü nailiyyətlərin hesabatını veririk. Bunların içərisində Nizamini dünyaya Azərbaycan şairi kimi tanıtmaq kimi mühüm vəzifə də dayanır. Nizami ili başa çatmaq üzrədir, amma Nizami tədqiqatları İndi tamam yeni mərhələyə daxil olub və davam edir. Nizami kendi döneminde şiir sanatını çok yukarılara kaldırmış bir şair. O şiirin içerisinde hem felsefesini koyarak, dünya düşüncesini, insanlık düşüncesini, aşkı koyarak şiiri bir başka seviyeye getirdi. Hem de şiir teknikleri olarak o şiirde yenilikler koydu.